Yahudilər Allahın göndərdiyi peyğəmbərləri həmişə dəyərsizləşdiriblər. Onların hörmətini saxlamayıblar. Hətta bəzən həddi aşıb onları öldürməyə qədər gediblər. Amma nəsranilər nə ediblər? Allahın göndərdiyi elçini, rəsulu həddindən artıq şiirdiblər, hətta deyiblər Allahın oğludur. Üçdən üçüncüdir. Yəni ilah səviyyəsinə qaldırıblar. Allah səviyyəsinə qaldırıblar. Amma müsəlmanlar isə elhamdülillah hər bir məsələdə orta yolda olduqları kimi əlçilə deyə peyğəmbərlərə sallallahu əleyhi və səlləm, yəni münasibətdə də orta yoldadlar. Biz etiqad edirik ki, onlar Allahın elçiləridir, insandılar, məxluqlardılar və yaşayışla müəyyən müddət sonra ölürlər və eyni zamanda onlara hörmətini saxlayırıq. Amma ilahlaşdırmırıq. Nədir? Hörmətdən də salmırıq, dəyərsizləşdirmirik. Hörmətini saxlayırıq. Amma bax, Yahudilər hörmətdən salırlar, Nəsraniələr isə nə, nə deyir? Tamamilə şirdilər. Ona görə də bizim ümmətdən də kim ki, Peyğəmbər sallallahu alayhi ve sallamın hörmətini saxlamaz, onun layiqincə dəyərləndirməz, onlar Yahudilərə bənzəyənlərdir. Və kim də ki, Allahın Rəsulunu ilahlaşdırar, ilahlıq sifətlərini verər, ona dua edər, ona yardım diləyər, şəfaət diləyər və sair, artıq Nəsraniyyənin əməlin edib peyğəmbəri sallallahu əleyhi və səlləmi olduğu mərtəbədən yuxarı qaldırıb ilahlaşdırıb Allah'a şərik qoşmuş olurlar. Ona görə də nədir? Biz də Əhlüsünnə vəl-cəmaə olaraq yenə də müsəlmanların içərisində də nədir? Burada orta yoldayıq. Necə ki ümmətlər içərisində müsəlmanlar orta yoldadır, eləcə də müsəlmanlar içərisində də Əhlüsünnə vəl-cəmaə bax bu cür orta yoldadır qardaşlar.